Koronavirusa yolxan əməkdar artist Bəhrəm Bağırzadənin vəziyyəti ağır olaraq qalır. Bu barədə jurnalist Fərid Acəri Facebook səhifəsində məlumat verib. İndicə Tahir İmanov ilə danışdım. Bəhrəm Bağırzadənin vəziyyətində dəyişiklik yoxdur. O əlavə açıqlama vermədi. Xahiş edirəm məni üzürlü hesab edəsiniz. Əlavə heç bir məlumat verə bilməyəcəyəm. Sadəcə yaxşıyə ümid edək, amma vəziyyəti yaxşı deyil, deyə o yazıb. Qeyd edək ki, hazırda Bəhrəm Bağırzadə mərkəzi gömrük xospitalında müalicə olunur. Allah şəfa versin.